Paytaxtın ən böyük istirahət məkanlarından olan Qış Parkında müəyyən nöqsanlar var ki, aylardır mövcud olmasına baxmayaraq aidiyyatı qurumlar əhəmiyyət vermir. Söhbət hansı nöqsanlardan gedir? Bugün həmin parkda olan əməkdaşlarımıza aidiyyatı qurumların nümayəndələri nə cavab veriblər? Hansı vədlər verilib? Növbəti sujetdən biləcəyik. Piyada keçidlərinin üzərindəki əksər tamitlər bax bu vəziyyətdədir. Hətta burada uşaq istifadə etdiyi zaman üzərinə düşə bilər. Eyni zamanda piyada keçidlərindən istifadə edən zaman üfünət hissindən ərazidən keçmək mümkün deyil. Görüntülər paytaxtın Qış Parkı kimi adlanan ərazisindəndir. Belə ki, parkın müəyyən yerlərində döşəmə daşlar qopub. Həmçinin divara döşənən aqlay sınıb. Bazmış kimi parkın ərazisində mövcud olan liftlər və eskalatorlar işləmir. Yeraltı keçiddə sakinlərin rahat şəkildə istifadə etməsi üçün liftlər qoyulub, amma liftlər aylardır ki, işləmir. Eyni zamanda baxırsınız, elektrik naqillərin üstü açıqdır. Adamın qıç ağrıdır, deməz də yaşlanmışam. Qıç ağrır, düş çıx, düş çıx. Demək niyə qoyursunuz? Ya qoymayın, ya da ki, eskalatordan istifadə edək. Məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev bildirdi ki, təmsil etdiyi qurum yalnız Qış Parkında işləməyən liftlərə, eskalatorlara, yeraltı keçidlərə nəzarət edir. Onların belə vəziyyətdə olmasına isə Mayıs Ağayev belə aydınlıq gətirdi. Lift və eskalatorların texniki vəziyyəti ilə bağlıdır ki, hansı ki, indiki halda müvafiq qurumların da bununla bağlı rəyi var ki, onların istismarı, istifadəçilərin təhlükəsizliyi baxımından məqsədə müvafiq hesab edilmir. Lift və eskalatorların da iş şəffaflığı gətirilməsi üçün müvafiq tədbirlər görülür. Məişət tullantılarının atılması məsələsinə gəlincə isə mən qeyd etmək istəyirəm ki, bu bizim üçün də çox ciddi bir narahatlıq doğurur. Hər həftə 1-2 dəfə olmaqla həmin giriş-çıxış hissələri tullantılardan təmizlənir. Parkın ərazisində döşəmə daşların bərpası məsələsinə gəlincə Bakı Şəhər İcra Hakimiyyətinin Mənzil Kommunal Təsərrüfatı Birliyinin əməkdaşı bildirdi ki, yaxın zamanlarda problem həllini tapacaq. Parkın bu tamit daşlardır, mərmər daşlardır. Bunlar xaricdə istehsal olduğuna görə bunlarla bağlı müəyyən sənədləşmə işləri aparılıb və sifariş olunub. Yaxın vaxtlarda həmin o tamit daşlardır və digər o avadanlıqların ehtiyat hissələrdir Bakı şəhərinə gətiriləcəkdir. Hər halda görünən odur ki, aidiyyatı qurumların nümayəndələri problemdən xəbərdardırlar. Ancaq nədənsə bugünə kimi problemlər həll edilməyib. İndi bizim onların vədinə inanmaqdan başqa çıxış yolumuz yoxdur. Yəqin ki, verilən vədə əməl olunacaq. Elşad Bayramoğlu, Yunis Əhmədli, Heydər Məmmədov, ATV Xəbər.